Konya'nın temizin her yerinde olduğu için sanayi alanında da geniş şirketi bulduğu işlere aparıyor. Önde kalan şirketi bulduğu işlerin esasında yeni yeni sosyal adetler, inşaatı binalar ve ahalinin arsa vaktinin semereli kesilmesi, eleştiri düzelmesi için yeni yeni parklar, kayabanlar salınıyor. Rayonda aparılan tikinti quruculuq işlərində daha çox arxitekturası və diqqəti ilə cəlb edən Heydər Əliyev mərkəzi və rayon icra hakimiyyətinin inzibati binasıdır. Ulu Öndərin adını daşıyan Heydər Əliyev mərkəzi 25 otaq, 300 nəfərlik konfrans zalı, kompüter və informasiya mərkəzi, muzey və yardımçı otaqlardan icra hakimiyyətinin binası ilə birlikdə 36 otaqdan ibarətdir. Hazırda 3 mərtəbədən ibarət olan binada son tamamlama işləri görülür. Binanın yerləşdiyi Heydər Əliyev parkı da yenidən əsaslı olaraq bərpa olunur. Burada 2 fəvvarə kompleksi 9000 kvadrat metr ərazidə yaşlılıqların salınması nəzərdə tutulub. Ulu Öndərin abidəsi qoyulacaq parkda yerli sakinlərin normal istirahəti və dincəlməsi üçün hər cür şərait yaradılacaq. Gözəl bir deyim var. İnsan gərək yaxşı yaşaya ki, dövlətin də yaşada. Və bu baxımdan prezidentimizin biz insanlara göstərdiyi diqqət və qayğıya görə ona minnətdarlığımızı bildiririk. Əhalini sevindirən işlərdən biri də 2,4 hektarda Dövlət Bayrağı Meydanı və Yeni Parkın tikintisidir. Söz gedən ərazidə torpaq əvvəlki səviyyəsindən 1,5 metr hündürlüyə qaldırılıb. Müzik 40 metr hündürlüyündə olacaq bayraq dirəyin özlüyünün inşası isə başa çatdırılıb. Meydanın qarşısında salınacaq parkda 230 metr uzunluğunda kanal tikilir. Bir böyük, 33 kiçik fəvvarədən ibarət kompleks, 6 buta və uşaqlar üçün əyləncə mərkəzi isə meydanın və parkın füsunkarlığını daha da artıracaq. Proqram çərçivəsində küçələrə asfalt örtüyü döşənir, yaşayış binalarının dam örtüyü yenisi ilə əvəz olunur, yeni məktəb binaları və digər sosial obyektlər tikilərək əhalinin ixtiyarına verilir. Bir ay salyandan kənar düşən adam sonra gəldiyi yeri yaxşı mənada tanıya bilmir. Klasik yaşayış massivində yaşayıram. Buradakı bütün hündür mərtəbəli evlərin dam örtüyü təzələnmiş, qaz kəmərləri yeniləşmiş, tamam bütün küçələr, bütün həyətlər asfaltlaşdırılmış, uşaqların istirahəti üçün gözəl sahələr yaradılmışdır. Rayonda quruculuq, abadlıq işləri sürətləndikcə rayonun siması, görkəmi də dəyişir. Aliyə Rövşən qızı Təyyər Nəsirli Vüqar Qalibovlu, Space.